Ermənistanın baş naziri Nikol Paşinyanın həyat yoldaşı Anna Akapyan hərbi toplanışı başa vuracaq və Dağlıq Qarabağa döyüşməyə gedəcək. Konkret Nöqtəaz xəbər verir ki, bu barədə sosial şəbəkədəki Facebook səhifəsində Anna Akapyan özü məlumat verib. Anna Akapyanın sözlərinə görə, sabahdan etibarən o, 13 qadından ibarət dəstə ilə hərbi təlimlərə başlayacaq, sonra isə Dağlıq Qarabağa gedəcək. Ermənistanın baş naziri Nikol Paşinyan erməni kişilərini onun əmrlərinə tabi olmağa və hərbi xidmətdən yayınmamağa çağırıb. Haqqın.az xəbər verir ki, bunu işğalçı ölkənin rəhbəri Facebook səhifəsində canlı yayım zamanı deyib. Qadınlarımız kişilərimizə bu vəziyyətdə tərəddüd etməyin bağışlanmadığını söyləməlidirlər. Qadınlar ərlərini və oğullarını saxlamamalıdırlar. Mən tələb edirəm ki, hər bir Ermənistan vətəndaşı mənim əmrimə tabi olsun. Mən əmr edirəm ki, hər bir kişi indi ayağa qalxsın və öz hərbi komissarlığına geçsin. Bu mənim əmrimdir. Qadınları həvəsləndirin, qoy özləri dəstələr yaratsınlar. Bu, minillik müharibədir, deyə Paşinyan bildirib. Nikol Paşinyan bütün fərariləri həm də ictimai qınağa məruz qoymağa çağırıb. Cəmiyyətimizdə döyüş meydanından qaçanların ciddi töhmət almaları üçün əhval-ruhiyyə olmalıdır. Bizdə ümumilli konsensus olmalıdır. Öz postunu tərk edən hər kəs bilməlidir ki, onlara ictimai töhmət veriləcək, deyə o vurğulayıb. Paşinyanın sözlərinə görə, həkim və vətəndaşın oğlan uşağına çağırışdan yayınmaq üçün koronavirus diaqnozu təyin edilməsi barədə razılığa gəlməsi yol verilməzdir. Paşinyan deyib ki, ağrılı kompromislərə razıyıq. Amma kapitulyasiyaya yox. Prezident demiş, bəs nə oldu yallı gedirdin, Qarabağ Ermənistandır nöqtə deyirdin. Nə oldu indi? Bəs deyirdin vermirəm torpağı. Nə oldu? Paşinyan qırmızı çizgimizə yaxın kompromis deyib. Belə anladım ki, daha Dağlıq Qarabağın müstəqilliyinə heç özü inanmır. Yüksək status istəyir. Qulağınızın dibini görərsiniz. Bitdi özəl status məsələsi. Amma ən maraqlı məqam başqa idi. Paşinyan sonda deyir ki, gör dünya nə günə qalıb ki, Moskva, Paris, Vaşinqton Azərbaycanı dayandıra bilmir. Xeyli güldüm. Adam hələ də anlamır ki, Bakı elə de facto ittifaklar qurub ki, hər təzyiq elementinə qarşı iki əks təzyiq elementi işə düşür. Və de facto ittifak üzvləri Parislə də, Vaşinqtonla da, Moskva ilə də ayrıca danışırlar. Erməni saytlarının forumunda Paşinyanın ağırlı güzəşlərə hazırlıq sözlərini topa tutublar. Deyirlər ki, nə deyirsən, 7 rayonu qaytaraq Azərbaycana, olmaz, qaytarmayacaq. Bunlar xəstədilər, dəlidilər, nədilər? Artıq 4 rayon qayıdıb, 2-3 günə daha 2 rayonu azad edəcəyik. Qalır Ağdam, onu da ordumuz bez kras qalacaq. Nə 7 rayon, nə qaytarmırıq. Ermənistanın baş naziri Nikol Paşinyan, ölkənin silahlı qüvvələrinin əskərlərinin Qarabağda döyüş meydanından qaçdığını etiraf edib. Konkret Nöqtəaz Sputnik Armeniya istinadən xəbər verir ki, bu barədə Ermənistanın hökumət başçısı Facebookda canlı yayımda bildirib. O həmçinin qeyd edib ki, bu taliyə yüklü məqamdır və ermənilərin heç biri onlara kömək edəcəyinə ümid bəsləməməlidir. Qeyd edək ki, son günlər sosial şəbəkələrdə erməni hərbçilərin narazılığı və fəralliyini əks etdirən video görüntülər yayılır. Türkiyənin TB2 Bayraktar dronlarının motorlarını istehsal edən Kanadanın Bombardier Recreational Products firması Türkiyəyə satışdan imtina edib. Turaz.org xəbər verir ki, şirkət Türkiyənin Azərbaycana Ermənistanla vətən müharibəsində istifadə etməsi üçün sözü gedən dronlardan verməyinin səbəb kimi göstərən şirkətin sözcüsü Martin Langler Kanada Beynəlxalq Radiosuna açıqlamasında deyib ki, biz motorları sivil məqsədlər üçün istehsal edirik. Buradan da Türkiyəyə və Azərbaycana qarşı təl və ikili standartlar aydın görünür. Tanrı haqq ilədir. Bir sıra məsələlər var ki, onlar operativ şəkildə həll edilməlidir. Lakin döyüşlərin gedişatında təəssüf ki, bəzi ləngimələr olub. O ləngimələrin nədən ibarət olduğunu isə Ali Başkomandan və Müdafiə Nazirliyi daha yaxşı bilir.
yəqin ki, döyüşlər qələbə ilə yekunlaşdıqdan sonra bu haqda ətraflı məlumat veriləcək. Bu sözləri hərbi ekspert Üzeyir Cəfərov dünən Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə Müdafiə Nazirliyinin Mərkəzi Komanda məntəqəsində Müdafiə Nazirliyinin rəhbər heyəti və cəbhə bölgəsində yerləşən birlik komandirlərinin iştirakı ilə operativ müşavirədə səsləndirdiyi fikirləri şərh edəncə deyib. O bildirib ki, Prezident İlham Əliyev müşavirədə bəzi problemlərin aradan qalxması üçün göstərişlər verib. Hesab edirəm ki, Ali Baş Komandanın hərb müşavirədə dediyi o ləngimələr bundan sonra olmayacaq. Çünki qərargahda Müdafiə Nazirliyinin rəhbərliyinə, cəbhə bölgəsində yerləşən birlik komandirlərinə müəyyən tapşırıqlar verdi. Onlar Prezidentin tapşırıqları tam şəkildə yerinə yetirəcəklər. Hazırda hər şey plan üzrə gedir və narahatlığa ciddi əsas yoxdur. Bəzi məqamlara müharibədən sonra aydınlıq gətiriləcək. Müəyyən boşluğa və ehtiyatsızlığa yol verənlər sərt şəkildə cəzalandırılacaq. Hərbi ekspert tezliklə Laçın rayonu haqqında xoş xəbərlərin olacağını bildirib. Bugün Müdafiə Nazirliyinin xəbərinə görə Azərbaycan ordusu Laçının Səfiyan kəndindədir. Ordumuz Laçın rayonu ərazisinə daxil olubsa bu deməkdir ki, yaxın vaxtlarda Laçınla bağlı xoş xəbərlər eşidəcəyik. Üzeyir Cəfərov Kəlbəcər rayonunun bir hissəsinin işğaldan azad olmasından da danışıb. Prezident İlham Əliyevin açıqladığı məlumata görə artıq Azərbaycan ordusu Kəlbəcərin bir hissəsini işğaldan azad edib. Bu böyük uğurdur və düşmən artıq çox çətin vəziyyətə düşüb. Həmçinin Kəlbəcərə ordumuzun girişi o deməkdir ki, artıq qələbəyə sayılı günlər qalıb. Ermənistan Müdafiə Nazirliyinin nümayəndəsi Arturun Ovanisyan Azərbaycan hərbiçilərinin Qarabağda Qubatlı şəhərini ələ keçirdiklərini təsdiqləyib. Konkret nöqtəz xəbər verir ki, Ovanisyan bugün keçirdiyi brifing zamanı etiraf edib. Təəssüf ki, dünən axşam döyüşlərin gedişində rəqib Qubatlını tuta bilib və bəzi istiqamətlərdə irəliləyib. Ermənistan Müdafiə Nazirliyinin nümayəndəsi bildirib ki, hərbi əməliyyatlar bir neçə kənddə davam edir. Bəli, rəqib bəzi sahələrdə uğur qazanıb. Bəli, onlar Sünikin, yəni Zəngəzurun darvazasına yaxınlaşıblar. Amma vəziyyət ekstremal deyil deyə o vurğulayıb. Arçun Ovansiyan erməni jurnalistlərə sabah hərbi əməliyyatların xəritəsini təqdim edəcəyinə söz verib. Şikəs rejiminə riayət etməyən Ermənistan Silahlı Qüvvələrinin bölmələri Oktyabrın 26-sı gün ərzində və 27-sinə keçən gecə cəbhənin müxtəlif istiqamətlərində Azərbaycan ordusu bölmələrinin yerləşdiyi mövqələri və cəbhə boyu zonaya yaxın yaşayış məntəqələrimizi müxtəlif silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Döyüş əməliyyatları əsasən cəbhənin Xocavənd, Füzuli və Qubatlı istiqamətlərində davam edib. Hücum etmək cəhdlərinin qarşısı alınan düşmən itki verərək geri otuzdurulub. Azərbaycan ordusunun keçirdiyi fəaliyyətlər nəticəsində Ermənistan Silahlı Qüvvələrinin 18-ci motatçı diviziyasının ön idarəetmə məntəqəsi məhv edilmişdir. Ölənlər arasında diviziyanın qərargah rəisi polkovnik Sergey Şakaryan da var. Cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi, eləcə də 1 ədəd T-72 tankı, 4 ədəd D-30 və 3 ədəd D-20 topu, 1 ədəd OSA AKM ZRK, 1 ədəd BM-21 Qrad yaylım atəşli reaktiv sistemi, 1 ədəd radiolokasiya stansiyası və 6 ədəd avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Hazırda qoşunlarımız əməliyyat şəraitinə nəzarət edir. Ermənistan humanitar atəşkəsdən istifadə edərək silahlanmağa başlayıb. Havadarları humanitar yardım adı altında Ermənistana silah göndərir. Bu baxımdan Gürcüstan Ermənistana humanitar yardım daşıyan karvanı sərhəddən buraxmır. Buta WS xəbər verir ki, erməni mənbələri məlumat yayıb ki, Gürcüstan bu dəfə yuxarı Las sərhəd keçid məntəqəsində təcili tibbi yardım maşınlarını Ermənistana buraxmayıb. Erməni mənbələri iddia edir ki, həmin maşınlar Rusiyadakı erməni icması tərəfindən humanitar yardım kimi göndərilib. Lakin bəzi məlumatlara görə Ermənistana göndərilən təcili tibbi yardım maşınlarında bu ölkəyə silah daşınır. Gürcüstan da məhz bu səbəbdən karvanın Ermənistana keçməsinin qarşısını alıb.